Salam dəyərli xural izləyiciləri. Generalların əmlak savaşı. Çovdarovla Şəxəliyev üçün çətin döyüş. Rəhbərilmiş Milli Təhlükəsizlik Nazirliyinin keçmiş idarə rəisləri Akif Çovdarovla Mövləm Şəxəliyevin əmlak savaşı davam edir. Akif Çovdarov azadlığa buraxıldıqdan sonra müsadirə olunmuş əmlaklarına geri qalmək üçün məhkəməyə müraciət edib. Nəhayət, Bakı Appellyasiya Məhkəməsinin qərarı ilə istəyinə nail olub. Akif Çovdarovun ümumi dəyəri milyonlarla manatla ölçən əmlakı geri qaytarılıb. Lakin onun sevinci uzun sürməyəcək. Bakı prokuror baş prokurorluq Bakı apellyasiya məhkəməsindən ali məhkəməyə kassasiya protesti verib. Akif Çovdarovla bağlı qərar ictimai tərəfindən ciddi qınaxla qarşılanmışdır. Xüsusilə hökumətin islahatlar apardığını bəyan etdiyi bir mənalı qarşılanmadı. Bu baxımdan ehtimal olunur ki, qəfildən Akif Çovdarovun əmlakları ilə bağlı qərardan protest verilməsi hakimiyyəti qınax obyekti olmaqdan xilas etmək, eyni zamanda rəqiblərinin arqumentlərini zəiflətmək üçün atlanmış atdımdı. Bu halda Başprokurorluğun verdiyi protestin təmin ediləcəyi gözləniləndir. Digər tərəfdən Akif Çovdarovun əmlakları arasında mübahisə predmeti olan obyektlər də var. Bunlardan biri 8-ci kilometr bazardır. Akif Çovdarov bu bazarda 50% paya sahibdir, digər 50% isə Milli Təhlükəsizlik Nazirinin sabiq müavini Hülal Əsədova məxsusdur. Lakin bazarın sahibi Çingiz Əsədov iddia edir ki, keçmiş nazir müavini ilə Akif Çovdarov pasarı qanunsuz olaraq ələ keçiriblər. Bu baxımdan o da ali məhkəməyə kasase şikayəti verib. Beləliklə 2 cəbhədə döyüşməli olan Akif Çovdarovun bu savaştan qalib çıxacağı inandırıcı görünmür. Məvləm Şixalıyevə gəlincə Bakı hərbi məhkəməsinin onun barəsində çıxardığı hökmdən sonra keçmiş idarə rəisi və ailə üzvləri müsadirə olunmuş əmlaklarının geri qaytarılması ilə bağlı hüquqi addımlar atmağa başlayıb, lakin hələ ki bir nəticəyə varmayıb. Mövləm Şixəliyevin də çabaları səmərəsiz görünür. Əvvəla əmlaklarının bir hissəsi Elə Bakı Hərbi Məhkəməsi tərəfindən çıxardığı hökmlə geri qaytarılıb. Bu əmlakların ümumi maliyyə dəyəri 2 milyon manattan çoxdur. Mövləm Şixəliyev isə yerdə qalan əmlaklarını geri istəyir ki, bunlarla bağlı müəyyən mübahisələr mövcuddur. Serə çəkənlər iddia edirlər ki, həmin əmlaklar onlardan həzə qorxu yolu ilə alınan pullar hesabına ərsəyə gətirilib. Yəni cinayət yolu ilə əldə edilib. Mövləm Şəliyevin işində zərər çəkənlərin sayı digərlərlə müqayisədə çoxdur. Onların hər biri dəymiş zərərin ödənilməsində israr edir. Biz hələ onu demirik ki, zərər çəkənlər apellyasiya şikayətlərində Mövləm Şəliyevə qaytarılmış əmlaklarının yenidən müsadirə olunmasını tələb edirlər. Bakı Apellyasiya Məhkəməsi birinci instansiyanın hökmünü qüvvədə saxladığına görə zərər çəkənlər kassasiya şikayəti verəcəklərini bildirib. Bəzi iddialara görə prosesin sonucu olaraq Mövləm Şəliyev nəyəki yerdə qalan əmlakını geri ala, əksinə ona qaytarılan əmlaklarında itirə bilər. Arxivçovdarov MT-nin Energetika və Nəqliyyat Təhlükəsizlik Baş İdarəsinin rəisi olub. General-mayur rütbəsi daşıyıb. 2015-ci ildə bir sıra ağır cinayətlərdən ittiham olunaraq 12 azadlıqdan 12 il azadlıqdan məhrum edilib. 2020-ci ildə imzalanan əfsərancam ilə azadlığa buraxılıb. Mövlam Şəliyev isə MT-nin İstintaq Baş İdarəsinin rəisi olub. General-mayur rütbəsi daşıyıb. Bir sıra ağır cinayətlərdə ittiham olunaraq 12 il azadlıqdan məhrum edildi.